Elektrik dirəklərini qoparıb avtomobil yoluna atıblar. Bu azmış kimi elektrik lampalarını qırıb yararsız hala salıblar. Bu vəhşilik Şəkidə Bağbanlar məhəlləsində törədilib. Yolun ortasına düşən dirəklər qəza şəraiti yaratmaqla avtomobillərin hərəkətinə maneə yaradıb. Bu çirkin əmələ törədənlər daha sonra həmin ərazidə yerləşən işıqfora ziyanlıq vurublar. Nəticədə işıqfor yararsız hala düşüb. Şəhərimizin Bağbanlar küçəsində olan gecə işıqları dirəkləri aşırılmış, plafonda sındırılmış, şəhər təsərrüfatının küllü miqdarda ziyanlıq dəymişdir. Onlara qarşı ən qəti belə cəzalar görülməsinə nəzərdə tutulub. Bu xoşagəlməz hadisə gecə radələrində törədilib. Bir qrup şəxs heç bir səbəb olmadan şəhərin abadlığına xələl gətirəcək əməllərə yol veriblər. Bu əməl geniş ictimai qınağa səbəb olub. 2-dən yuxarı dirək aşıb, ikisini aşırmağa gət göstərib əyiblər. Ondan yuxarı plafon sındırılıb, işıqfor sındırılıb. Yəni, bunların hər birisi bizim şəkimizə yaraşmayan bir hərəkətdir. Bunun qarşısı alınması üçün hər bir vətəndaşlar, hər birisi, hər bir sakin səfərbər olmalıdır. Xuliqanlıq etməklə Şəkinin gözəlliyinə zərər vuran şəxslər istizlərlə yaxalanıb. Polis keçirdiyi əməliyyat nəticəsində 3 nəfəri şübhəli şəxs qismində saxlayıb. Onlar Şəki şəhər sakinləri 26 yaşlı Ədilov Rauf Bədrədin oğlu, 26 yaşlı Məmmədov Tariyel Məmmədəmin oğlu və 27 yaşlı Qasımov Pərviz Məzayır oğludur. Siz peşmançalıq əlaməti keçirdinizmi? Biz belə hallara rast gəldikdə görürük ki, həqiqətən də bizim müəyyən sakinlərimiz deməli, öz vətəndaşlıq borclarını layiqincə yerinə yetirmirlər. Bu aparılan abadlıq, quruculuq işlərinin mühafizəsində öz töhfələrini verməsələr də, heç olmasa onların mühafizəsində, onlara zərər vurmamaqda öz vətəndaşlıq borcunu yerinə yetirmirlər. Saxlanılan şəxslərdən ikisi, Rauf və Tariyə, sərxoş olub. Faktla əlaqədar Şəki polisi araşdırma aparır. İlqar Eşiroğlu, Orxan Əmizadə, Cavad Mustafazadə, Kanal S Xəbər.